Ermənistan silahlı qüvvələri tərkibində döyüşən PKK terrorçularının növbəti qrupu məhv edilib. Gecə ərzində düşmənin Kəlbəcər istiqamətində yerləşdirdiyi PKK terrorçuları müxtəlif istiqamətlərdə irəliləməyə çalışaraq terror təxribatları törətməyə cəhd ediblər. Daxil olmuş əməliyyat məlumatları əsasında onların Sərsəng su elektrik stansiyası istiqamətində terror aktı törətmək niyyətlərinin olduğu aşkarlanıb. Nəticədə PEK və PUA çəkilişləri əsasında terrorçuların müvəqqəti cəmləşdiyi ərazi müəyyən edilib və çoxlu sayda heyəti məhv edilib. Əldə edilən məlumata görə məhv edilən terrorçuların daxilində Əl-Həsəkə Hərbi Şurasının üzvləri, vaxtı ilə Barış Pınarı əməliyyatında Türkiyə silahlı qüvvələrinə qarşı terror aktları törətmiş Əbdülbari Zərdüş, Seydo Əhməd, Mahir Qabar kimi şəxslər yer alıb. Belə də ki, gecə ərzində aparılan əməliyyatlar zamanı azı 15 PKK terrorçusu məhv edilib. Düşmənin Xankəndi yaxınlığında yerləşən silah sursat anbarından yük avtomobillərinə yüklənən döyüş sursatlarının patlaması güclü yanğına səbəb olub. Alov tez bir zamanda anbara keçib və nəticədə güclü partlayış baş verib. Bu haqda Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Sursat anbarı Ağdərədə yerləşən düşmənin 10-cu dağatçı diviziyası və 5-ci dağatçı alayının artilleriya və digər bölmələrini silah və döyüş sursatları ilə təmin edirdi. Ermənistan mətbuatının Azərbaycan ordusu tərəfindən Xankəndinin güya atəşə tutulması barədə xəbər məqsədyönlü şəkildə yayılan dezinformasiyadır. Bunun barədə də Müdafiə Nazirliyi məlumat yayıb. Bu cür məlumatlar yaymaqla Ermənistan Müdafiə Nazirliyi törətdiyi hərbi cinayətlərdən diqqəti yayındırmağa çalışır deyə məlumatda qeyd edilir.